Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Bakı və Sumqayıt şəhərləri eləcə də Abşeron rayonu üzrə sentyabrın 8-də pensiyaların ödənişinin həyata keçirilməsi nəzərdə tutulub. Margin az xəbər verir ki, bu barədə Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Bildirilib ki, bu qrupa güzəşli şərtlərlə pensiya hüququna malik pensiyaçılar daxil deyil.